Sağ olun əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Bilirsiniz ki, hər həftənin bir günü mənim Sirli Dünya verilişi bir-birinə maraqlı ailələrlə görüş keçirdir. Kainət televiziyasının bugünkü çəkiliş qrupu Qaradağ rayonunun Ələt qəsəbəsindədir. Ümidvaram ki, bugünkü verilişimiz ürəyiniz olacaq əziz televiziya tamaşaçıları və bugünkü qonağımız Qazi qardaşımızdır. O Səmədov Elnurdur. O doğrudan da Qaradağ rayonunun fəxridir əziz tamaşaçılarımız. İstərdim ki, Elnurdan bağlı Elnurun bir sirli dünyasından xəbər tutaq. Elnurla tam səmimi söhbət edək. Kainət TV-ni izləməyə davam edək. Salam Elnur, necəsiz? Çox sağ olun, Allah razı olsun. Elnur kimdir və Elnur harada dünyaya göz açıb, hansı məktəbi bitirib? İstəyib ki, Elnuru biz tam səmimi tanıyaq. Çox sağ olun, Allah sizdən razı olsun yenidə. Mən Qaradağ rayonu Ələt qəsəbəsində 125 sayılı məktəbdə təhsil almışam. Yəni, doğulduğum qəsəbəmlə fəxr eləyirəm. Həm şəhidlərimiz var qəsəbəmizdə, həm qazilərimiz var. İlk öncə o bildirmək istəyirəm ki, onlar bugünkü gün Elnurun, necə ki, Elnur bugünkü gün anası ilə, ailəsi ilə, nəsli ilə fəxr eləyirsə, o insanlar, yəni ki, mənə doğma olan insanlarda onları istəyərdim ki, birinci vurgulayım. Ələt qəsəbəsində təhsilimi bitirmişəm, 181 sayılı hərbi hissədə xidmətə başlamışam. Xidməti bitirdikdən sonra sürücü işləmişəm uzun müddət. Yəni, başqa ölkələrə işləmişəm, Azərbaycanda müəyyən müəssisələrdə fəaliyyətim olub. Yəni, loru dildə desək, tır şoför olmuşam. Ayın 27-si müharibə başlayıb, 29-u könüllü olaraq mən də qardaşlarımla bir yerdə döyüşlərə qatılmışam. Yəni, bugünkü gündə fəxr eləyirəm mən. Elnur, uşaqlıq illərin necə keçib? Ümumiyyətlə, uşaqlıq illərində Elnurun arzusu nə idi? Uşaqlıq illərində sözün əsl mənasında sürücü olmaq istəyirdim. Uşaqlığın arzusu bu olub da. Sürücü olmaq istəyirdim, həmçində sürücü olmuşam 2011-ci ildən. 2020-nin sentyabrın 29-u yəni tarixinə qədər sürücü olmuşam. Yəni, o arzuma çatmışam. Yəni, yüksək maaşı olmasa da, yüksək komfortu olmasa da, istirahəti gözəl olmasa da, yəni mən o peşəni seçib, o peşəyə can atıb, o peşə üzrünə işləmişəm, sürücü işləmişəm. O ki, bizdə xəbər gəldi ki, müharibə başlayır. 29-u sentyabrda yadıma gəlir, səhər-səhər 7-nin yarısı evdə durdum yuxudan. Anam bir dənə yaxşı zaftırıq, getdim işə. İşdən getdim, hansı ki bizim ofisimiz var idi, mor vağzalda. Getdim orada işə ərzə yazdım, işdən çıxdım, evdən xəbərsiz. Gəldim bayonkomata. Vayni biletim də belə evdə qalmışdı. Mən evdə bildirə bilməzdim ki, mən gedirəm qardaşlarımla, dayımın, Səmədov Rüfətin, Cəbrəlov Qalibin, Cəbrəlov Rasimin çoxdur belə adla, istəmərəm ki, hamısını adla vaxt uzalam. Hamısı mənim fəxirlərimdir, balaca qardaşımdır biri, dayımdır, qəsəbə uşaqlarımdır. Ümumiyyətlə, Azərbaycanın o şəhidlərinin qanını almağı özümə bir şərəf bildim. Vayonkomatda birinci mənə qəbul eləmirdilər. Şəxsiyyət vəsiqəm var idi. Mənə vayonu bilet tələb edirdilər.
bileti tələb edirdilər. Və mən evdə xəstə ana qoyub getmişdim. Mən yataq xəstəsi ana qoyub getmişdim. Şükür Allahın buyurunə ki, indi anam mənimlə fəxr eləyib və yaxud da anama malizələri kömək olub. Bugünkü gün necə baş salım, nə qədər arabada gəzsə də, nə qədər hasalardan istifadə eləsə də, amma bugünkü gün mən biləm ki, anam 5-6 metrə yerir, onu da özümə fəxr biləm. Həmən vaxtı mən geri dönüb vaynlı bilet götürə bilməzdim, evdəkiləri üzmək istəməzdim. Biraz türkülər demiş ki, çaba göstərdim və nail oldum ora girməyə, vayenkomata girməyə. Vayenkomata girəndə də yenə arxa cərgələrə yazdılar mən. Uşaqlar həyətdə oturub, hamıda döyüş, əhval ruhiyyəsi. Mən də qardaşlarıma qoşulmaq istəyirəm və mən buraxmırdılar içəridir ki, araşdıraq, örgənək. Mən hərbiyə gedəndə, yəni xidmətə gedəndə də 1 il 6 aylıq hamımızın borcumuz var ki, 1 il 6 ay vətən üçün ya əziyyət çəkəyimi deyim, ya nə bilim, ana vətənin keşiyində duramı deyim, ya vətənimizin namusunu, qeyrətini qoruyaqmı deyim. O ərəfədə orada bir zabit var idi, adım bilmirəm, Allah hamısının canı sağ eləsin. Onu gördüm orada, yaxınlaşdım, dedim, məndə vəziyyət belədir, mən evdə problemim var, amma cəhbiyə getmək istəyirəm, inşallah ki, Allah taala mənə şəhidliyi zirvəsinə qaldırsın, mən bu niyyətlə gedirəm, o niyyətlə ki, mən ən azından mən şəhid olana qədər istəyərdim ki, nətər deyim, doğmalarımı, o Azərbaycan, o iki doğulanların qanın, almaqda mənim də zəhmətim olsun, mənim də hansı bir, necə deyim, döyüşüm, hansısa bir, mən istəməzdim ki, tarixlərdə qalım, istəməzdim, nə bilim, kimsə məndən açsın, amma istəyərəm ki, o bugünkü gün şəhidlərimiz, şükür bugünkü günümüzə ki, bilirik ki, biz müsəlman ölkəliyikdə, bilirik ki, onlar cənnət mükafatı ilə mükafatlandırılıb Allah tərəfindən. Bəli, Elnur, peşəniz nə idi bu hərbi xidmətdə? Biraz ondan danışardınız, tamaşaçılarımız da maraqlıdır ki, Elnur, peşəsi nə idi? Hərbi xidmətdə peşəm kəşfiyyata qatılmışam mən. İlk öncə bizi müəyyən hərbi hissələrə apardılar. Biz Qaradağ uşaqlarına həm, belə üzr istəyirəm, bığlılar deyirdilər, bığlılar. Həm də Qaradağ uşaqları elə bir ki, necə baş salım ki, bir növ belə deyim də nizamnamiyə uymaq istəmirdik, döyüşə qatılmaq istəyirdik, sıra istəmirdik, forma istəmirdik. Nə bilim, hansısa yeməkxanada 3 gün, 5 gün yemək istəmirdik, saldat həyatı istəmirdik, sırf döyüş istəyirdik deyənə bizi hətta 2 dənə hərbi hissədə qəbul eləmədilər biz Qaradağ uşaqların. Yığım gəldi ki, bizə sürücü lazımdır hərbiyə, amma mən yəni sürücü işləmişəm, mən belə az müddət yox, necə baş salmı, 2011-dən az bir vaxt eləmir də, sürücü işləmişəm, mənim bəlkə də böyük xeyrim dəyə bilərdi, belə var idi sürücü, çox idi deyənə, yəni arxain oldum ki, sürücü yəni lazım olsa bir dənə sürücünün ordusunu yığmaq olar. Sürücülər qəbul olmanda sürücülərə getmədim, kəşfiyyata yığım oldu, Allahın izniylə qarışdıq biz həmən bölməyə könüllü olaraq. Bizə dedilər ki, bu elə bir döyüşdür ki, bizim kəşfiyyatçılarımız var idi. Mən onu deyim ki, biz 057-də xidmət eləmişik. Yəni, hələ bilmirdiyi hara gedirik, bizə qayıtdılar ki, dedilər ki, sizin, belə deyim də, bizim qardaşlarımız şəhid olmuşdu orada, yaralılarımız var idi, qazilərimiz var idi ki, biz onların yerini doldurmalıyıduq. Könüllü olaraq, səhv eləmirəmsə, 23 nəfər
23 nəfər qatıldıq 057-nin kəşfiyyat bölməsinə getdik. Orada deyəsən, səhv eləmirəmsə, qumbaratan köməkçisi oldum mən. Mənə elə bir silah verdilər ki, ağır silah idi mən. Yəni, yenə deyirəm, çox silahdan anlayışım yox idi. Mən mülküdən getmiş, nətər deyim, belə könüllü getmişik deyənə biz hərbidən məlumatsız idi. Buradan belə baş salım. Orada bizə Xıdırov Orxan var idi. Sonra Hüseynov Elman var idi. Hüseynov Elmandan eyni silahdan daşıyırdı o deyənə. Silahla bağlı Hüseynov Elmanı, döyüşlə bağlı da Xıdırov Orxanı, yəni bıraxmaq istəmirdik də. Sən bizə, bilmirəm, həmin günü bir gün, ya gün yarım vaxtımız oldu ki, biz həmən kəşfiyyat bölməsinə qəbul olaq, ora, necə deyim, hər şey sənət üzərində də, sənətlərimizi işləyirdilər. Hə, bizi poligona apardılar, uşaqlarla da danışmışıq deyənə tam rahat idi. İndi orada qardaşlarımız var idi ki, bizim elə qardaşımız var, bugünkü gün şəhiddilər, haqq dünyasındadırlar, elə qardaşımız var, qazidilər. Allah şəhidlərimizə rəhmət, qazilərimizə can sağlığı versin. Bizi poligona aparanda bizə 23 nəfərə, sizə deyim ki, 6-7 belə taxta yeşiklərlə bir güllə verdilər. Biz elə bilirdik ki, müharibəyə gedirik. Amma halbuki biz poligondaydık. Biz onda döyüş əhval ruhiyyəsinə düşdük ki, yəni döyüşçüyə bir yaxşı döyüş qardaşı lazımdır. Şükür Allaha, o var idi. Bir silah sursat var idi, şükür Allaha, onlar var idi. Bir də yaxşı komandirlər ehtiyac idi bizə. Çünki biz, yenə deyim, biz ilk günlərdə bir yük kimi idik. Mən, yəni, 1990 təvəllüdəm də, biraz, yəni, düşünmə qabiliyyətim, o müəyyən şeyləri düşünə bilirəm ki, şəxsən mən özüm bir yük kimi hiss eləyirdim ki, çox da ki, könüllü getmişdi ora, əlimizdən gələni əsirgəməmiş, bazardığımızı, yəni, canla başla eləmişik. Elnur, bir də tamaşaçılara maraqlıdır ki, televiziya tamaşaçılarının ən çox xatirələrində hansı günlər, hansı saatlar, bax, əskər yoldaşlarının bərabər ən çox nəyə xatırlayırsınız? Və bundan sonra da danışın ki, siz harada yaralandınız, bu hadisə necə baş verdi, yəni ki, sizə baxan, sizi sevə-sevə baxırlar. Azərbaycanda kənarı yaşayan azərbaycanlılarımız var ki, sizi hal-hazırda sevərək dinləyirlər Elnurun sirli dünyasından. İstərdi buna bağlı danışardınız. İlk öncə belə deyim də, mən bütün müsəlman qanı axan insanları salamlayıram. Fərqi yoxdur, Azərbaycanımızda yaşasın, ya qırağda yaşasın. Yəni, hamısı bizim canımızdır, qanımızdır. Müharibədə, belə deyim də, çətinliyim çox olub, nə ilə bağlı ki, mən, belə deyim, həm örgənib, həm döyüşən, belə ifadə edeyim fikrimi ki, yəni, mən deyim ki, mən döyüşçüyəm, mən sırf gedib döyüşə rahat girmişəm. Yox, rahatlığım olmayıb. Zirvəliklər var idi da, məsəlçin, qalx, döyüş, nə bilim, gecə elə bir əməliyyatlar olurdu ki, onlara girmək, çıxmaq, yəni, düzdür, haradasa çətinliyi hiss eləyirdi. Müəyyən elə epizodlar olurdu ki, orada yəni çətinliklər hiss eləyirdim, amma şükür Allahın bu gündə yəni, onları mən qardaşlarıma bildirmədim, heç kimi əhval-ruhiyyədən salmadım. Belə bir çətinliyim var idi ki, məsələn, dağ qalxanda çətinliyi çəkirdim. Məsəl üçün, yaralılarımızı çıxardanda çətinliyi çəkirdim. Biraz adam sıxılırdı, adam
sen kardeş kardeş itirmek hasan bir şey diyor. Yani o kabul etmeyi biraz her birimiz için ağırdı. Demezdim ki tek orada dövüşen insanlar için her birimiz için ağırdı. Ben şadam ki bizim bir hərbi komandirimiz var idi. At familiyasının yine mevzuluyla hesap etsinler. Benim orada dövüş taktikaların öğrenmeyle meşgul idim. Dövüşe dövüşe o kardeşler var idi ki bize Dursun var idi, Rembo. Ramin var idi, Allah rahmet eylesin. Hüseynov Elman var idi, Xıdrov Orxan var idi, Əhməd müəllim var idi. Bizim idmançımızdı, fəxrimizdi. Yani şöhrət var idi, şükür var idi. Yani kardeşlerimin hamısının ad familiyası yadımda kalmasa da, yani onların əməkləri bizim üzərimizdə, yani qiymətsiz bir şeydi. Yani döyüş meydanında həm özü döyüşüb, həm bizə yol göstərib, həm bizə arxada dayaq olublar və biz də əlimizdən gələni, yani əsirgəməmişik. Bugünkü gün dünənləri mən evə gəlmişəm. Dünənləri döyüş yoldaşlarımın yarısı xidmətdədir, çıxa bilirlər xidmətdən, yarısı yani mənim yanımda olmağı mənə qürurlandırdı ki, mən qardaşlarım üçün əlimdən gələni heç olmasa nəsə bir şey eləyə bilmişəm. Bəli. Siz bizə danışın ki, siz nə vaxt yaralandınız, necə baş verdi? Bax, buna bağlı tamaşaçılarımıza məlumat verərdiniz. İstəyərəm komandirimizdən danışam. At familiyasını unutduğuma görə at familiyasını çəkməyəcəm. Komandirimiz həmişə bizdən öndə gedərdi. Biz sep şəklində gedərdik. Biz birinci əməliyyatımız Talış kəndin yaxınlığı idi, səhv eləmirəmsə. Üç yol deyilən bir yer var idi, meşəli idi. İlk əməliyyatımız orada başladı. Adam özünü tam qəhrəman kimi hiss edirdi sözün əsl mənasında. Yəni adam qürurlanırdı ki, döyüşə girəcəksən, qürurlanırdın ki, qardaşlarınla köməksən, dayaqsan. Komandir öndə gedəndə o ən belə şirin xatirələrdən biri də ki, nəsə əməyin olmadan şəhid olmaq heç bir oğlan, yəni o qəbul eləyə bilməz də. Yəni o talihdir, qurban vallaha. Amma hamının necə ki uşaqlıqdan arzumuz var ki, mənim arzum idi ki, şofer olum. Döyüşdə də hər bir oğlanın arzusu var da, erməni dığası öldürmək. Erməni dığasına güllə atmaq, erməni dığasına mərmə atmaq. Bizim hərbi komandirimiz çox savadlı, çox necə baş salmışsə qürurlu, yəni möhkəm bir insan idi. Heç vaxt istəməzdi ki, hansısa əsgəri ya müddətdən artıq çavuşu ya giziri və yaxud da ki fərqi yox, daha hansısa bir onun tabiçiliyində olan insana belə deyim də ən azından barmağına nəsə tikan batsın. Mən belə təsəvvür edirəm o insanı. Çox da belə üzbəüz olmamışıq. Amma sizə onu deyim ki, həmişə öz qabağda gedərdi, bizim qabağımızda gedib bizə yol göstərərdi. O sürprizlər deyirik də, biz onları kinoda görmüşdük ki, erməni dığaları adi bu balıq tutduğumuz jılqanla sürpriz bombalar vururdu. Komandir bizə onları deyirdi, sağ olsun. Yəni öz işin şərəfinə, ləyaqətlə aparırdı. Yəni biz ruhlanırdıq daha da ki, yəni komandirimiz istəmirdi ki bizə nəsə olsun. Döyüş meydanında məlum idi biz hara gedirik. Biz Azərbaycanımızı qorumağa, vətənimizi qorumağa, öz namusu, qeyrətimizi təmizləməyə gedirdik, belə deyim. Ən gözəl xatirələr onlar idi. Bir də bizim qardaşımız var idi, Ramin. Düzdür, o qardaşımın təxliyəsində iştirak eləməmişəm. Amma belə ən azından o qardaşımla bir yerdə olmuşam, əməliyyatlarda olmuşam. Bizim bir qardaşımız var Şanqar qəsəbəsindən. O qardaşımızın sinəsində bayraq görüb şəhid olub qardaşımız. Allah cənnətdə mükafatını versin. Şulatının qabağını açıb qanlı bayraq tapmışdı orada.
qardaşımızın vətənə olan sevgisi idi o, yəni ki, hansısa zirvəlikləri götürəndə fəxrlə bayrağımızı ora sancanda sən elə bir ki, hansısa bir iqrada can götürürsən də özünə. Belə bir təsəvvür, belə bir nətər başlamı isə bayrağımız ucaldıqca bizim demək olar ki, enerjimiz daha da yüksəyə qalxırdı, əhval-ruhiyyəmiz qalxırdı, döyüşə qarşı məhəbbətimiz artırdı. Elnur, döyüşdə olarkən ən çox darıxdığın insan kim idi? Bax, kim üçün darıxırdı Elnur? Kimi çox xatırlayırdı? Ən çox, mən 15 yaşımda atamı itirmişəm, Allah ölənlər üzə rəhmət eləsin. Mənim niyyətim o olub ki, mən atamı, belə deyim də, yuxularda görüb, yuxularda onunla bir yerdə, ünsiyyətdə də ola bilməsəm, yuxularda bir yerdə ola biləm. O da az-az olur, nə yazıq mən halıma ki, mən yuxularım yadımda qalmır. Mən yəni yuxudan ayıldım, onu bildim ki, yuxuda kimi görmüşəm. Ən sevdiyim insan, necə hamıya valideyni, mənim valideynlərim mənim başımın tacıdır. Onlar məni böyüdüblər. Onların qazandığı hörmətin qarşılığında mən ələddə, necə deyim, məni tanıyıblar, oxşu. Bugünkü gündə əgər məni tanıyırlarsa, mənim valideynlərimin zəhmətinin bəhrəsidir. Bir də mənim Səmədov Rüfət qardaşım, əmmə oğludur. Belə biz ailəm nəslimizin gözü deyim də belə kiçiyimiz idi, son beşiyimiz idi. Bir dəfə bir dənə hadisə danışım, baş ağrısı olmasın. Əmim gildə oturmuşduq, onda əmimin nəvəsi balaca idi, ağlamışdı, qalxmışdı bunların evinə. Cənnətdə elə bir ki, ruhumu görürdüm deyim, ya onu elə bir canlandırdım, ya darıxdığımdan gördüm, bilmirəm. Əlin atdı çiğin, getdim gördüm, uşaq yatıb, səs gəlmir. Əlin atdı çiğinmə bir soğuq, bir şey hiss edin, döndüm, gördüm ki, mənim qardaşımdır, gülür üzüm. Ən çox, belə deyim də, yenə valideynlərimizə canımız qurban, biz Seravnov valideynlərimizin başını uca eləməyə getmişdik, vətənimizin qeyrətini təmizləməyə getmişdik. Ən azından mən bilirdim ki, bizim şəhidlərimizin ruhu bizimlədir. Prosta istəyərdim ki, hansısa bir yerdə o Səmədov Rüfət də mən qardaşımı görmək istəyərdim ki, ən azından ölmədən qabaq qardaşımı, necə deyim ki, yəni uzun müddətdir mənim o, mən deyəndə həsrət yoluna. Amma şükür, Allaha şükür eləyirəm mən. Döyüşdən qayıdandan sonra mən çox şeyləri dərk elədim. Mən şükür eləyirəm ki, ilahi şükür, mənim qardaşım şəhid olub. Mən ondan fəxr eləyirəm. Bir onu görmək istəyərdim. Yəni döyüş meydanında döyüşçüyə ən yaxın silahındırsa, biz o fikirlə uyğunlaşmamışdıq. Orada bizə ən vacib olan döyüş qardaşımız idi. Yəni, bir nəfər aramızdan qırağa gedəndə xəbərsiz olurduq ki, o insan məsələn təxliyyə gedib və yaxud da təminat dalıcan gedib və yaxud da harasa gedib, sən xəbərin yoxdur onun gedişindən. Bir nömrəli fikirləşirdin ki, başına hansısa iş gəlib. Elnur, maraqlıdır ki, bizim tamaşaçılarımıza, dövlət qurumlarına, sizə baxan adliyyət orqanlar, Elnurun arzusu nədir? Elnur, bax, nə istərdi dövləti müraciət eləsin? Nədir sən arzun? Ola bilər ki, sənin hansısa bir çıxışın vasitəsilə sənə dəstək olan insanlar ola bilər. Elnurun öz dünyasında olan əl çatmaz arzusu nədir? Bugün Elnur Azərbaycan oğludur, Azərbaycan iqidir, milyonlarla insanlar sizi sevir ki, Ələt qəsəbəsində sizi qarşıladılar. Elnur, gələcək arzun və istəyin nədir? Arzumu, istəyimi danışmamışdan qabaq, o dediniz, yaralanmaq
Bəli. Barəsində danışım. İstəyərəm ki, onu deyim, sonra buyurun, buyurun, danışın. İstəyimi danışın. Onunla bağladım, olan, mən istəyim. Atəməli var idi bizdə, könüllü döyüşçümüz vardı. 530 yüksəliyində şəhid oldu. Bizdən öncə girən, yəni qrupla bir yerdə girib şəhid olmuşdu. Bizim belə baş sağlığında biz bozqurtlarımız var idi orada. Yenə deyirəm, o qardaşlarımla fəxr eləyirəm. Biz pehotiya dəstək verdik, biraz artilleriya mərmilərinə də belə sıxıntımız oldu. Sıxıntı deməzdim də, döyüşdü, döyüşdə hər bir şey olmalıdır, bu təbii haldır. Oradan biz dod var idi. Məcbur qaldıq ki, biz o doda girməliyik, hansı ki bizim 8 nəfərimiz yaralanmışdı. Biz o həmən yaralı qardaşlarımıza görə, hansı ki o pehotanın əsgərlərinə görə qalxıb mövqe seçib oradan dəstək verirdik. Hətta yerimizi belə bildirirdik ki, bizə atsınlar, amma bizim yaralılarımızı vurmasınlar. Təxliyə, ən azından bizə təxliyə çatmalı idi. Təxliyə imkan vermirdilər bizim yanımıza gəlməyə, artilleriya. Onunla belə təxliyəmiz də gəlmişdi, hər bir şey gəlmişdi. Və o məqam gəldi ki, yəni bizim komandirimiz vardı bölükdə olan. Adın yadımdan çıxarmışam, biraz yaddaşla bağlı problemim yarandı döyüşdən sonra. Uşaqların çoxsun unutmamışam, ürəyimdədirlər, hamısının üzlə, hamısını tanıyıram. Ad, familiya belə yadımdan çıxıb, bizə bir döyüşçü kimi məsləhət gördü ki, doda girəyim. Doda gedib, orada bizim yaralı qardaşlarımız var idi, 8 nəfər yaralımız var idi. Siz onu loru dilində, o dod nə olan şeydir? Dod, belə baş salım ki, döyüşçünün oturduğu bir, onlara döyüşçü deməzdim, o dığalara. Mən hər dəfə onlarla bağlı nəsə söhbət olanda əsəbləşirəm. Mən qardaşlarımı alıblar onlar. Almayıblar. Qardaşlarım zirvəyə ucalıb Allah yolunda, vətən uğrunda, vətənin qeyrəti uğrunda, ana bacılarımızın qeyrəti uğrunda. Mən o qardaşlarımla fəxr edirəm. O deməzdim dığalar onları öldürüb. Onlar özü özlərinin canından, qanından keçib bizim bugün bu pis yaxşı bu ayağımızın üstündə durmağımızın səbəbkarı olardı. Yəni biraz elə fikri ifadə edə bilmirəm o dığalara qarşı. Dod belə başa salım ki, sığınacaq kimi bir yerdir. Qapısı var, açıq qapı olur onda, fortuçka olur atəş dəstək eləmək üçün. Biz yaralılarımızda elə bir ki, dəmir onların yataqxanası var idi, 4 nəfərlik. Oradan yaralılarımızı gətirib dodun içində, həmən o sığınacağın içində. Allah rəhmət eləsin, bizim sanitarımız var idi, həkimimiz var idi. Çox ürəkli oğlan idi. Düzdür, onun da adı yadımdan çıxıb, haqqı halalımız olsun, bizim haqqımız ona halal. Belə şəhidlərimizin üzərində bizim haqqımız yoxdur. Amma ən azından istəyərəm ki, o insanların valideynləri bilsin ki, onlar bizim başımızın tacıdır, bizim onların üzərində haqqımız yoxdur, onların bizim üzərimizdə haqqı var. Allahdan bir dənə onu diləyirəm ki, bizə onlarla halallaşmağı nəsib eləsin, onlar bizə haqların halal eləməyi bizə Allah Taala nəsib eləsin. Biz doda gələndə elə bir moment idi ki, yəni çox mərmilər görmüşdüm, çox yəni ki mərmi düşürdü, şəhid olurdu gözümüzün qabağında güllərlə, ya mərmi ilə. Yəni o valına deyirik də, minamyotun valnası. Zatən mən orada o valına fikirləşmirdim. Çünki ondan çox görürdü orada. Mərmi bizim 2 metrliyimizə, 3 metrliyimizə elə vaxt oldu ki, Xıdırı Orxan giliyindən həmən o 530-a qalxanda ki, biz bir dərədə idik.
dərənin belə deyim 8 nəfər ya 7 nəfər idi onun içində. Dərədən 50 santimi deyim, 1 metrəmi deyim. Ən yaxın mərmim, ölümü hiss eləmişəm oradakı mərmi düşdü, mərminin istiliyi vurdu bizi. Çox şükür ki qardaşlarıma heç nə olmadı. Çox Allahıma şükür eləyirəm ki ölümü orada dağıtdım, hiss elədim, amma 530-da biz qaçanda deməyim də, biz mövqeyimizi dəyişəndə bizi o piyada əleyhinə raketlər var da, bizdə spike-lar var, nə bilim, müxtəlif silahlar var. O dığalarda da, onlarda belə deyim, müəyyən hansısa dövlətlərin silahımı deyim və nə bilim, öz şərəflərin satdıqları pulla aldıqları silahlarımı deyim, onlarda da var idi. Bizi piyada əleyhinə raketlə vurdular. Girdim içəri, Allah rəhmət eləsin, qəsəbə uşağım var idi orada. Balayev var idi bizim qəsəbəmizdən. Balazaydı. Bəli. Balazaydı. Bəli, bəli. İçəri girdik, elə bir şey Balazayda oturmuşdu, daş var idi onun üstündə. Qardaşlar hərə mövqeyi seçdik, amma çox şükür ki, nə xoş ki, belə deyim ki, bizim yaralılarımızı bizim təxliyə qrupumuz çatmışdı, onlar götürmüşdü oradan. Yəni, nə xoş bizim halımıza ki, yəni, bugünkü gün mən sağ qalmışam, amma vicdan əzabına dözə bilməzdim o qardaşlarım orada qalsaydı. Mən ən azından fikirləşirəm ki, çəkdiyim əziyyət orada boşa getmə. Əziyyət deməzdim, yəni döyüşdü, biz döyüşməyə getmişik ora. Bir dənə epizod deyim, məni bir dəfə söhbət eləyəndə o türklər demişkən, zaten o millətimiz baxıb ona, yəni bugünkü gün istəmərəm ki, yəni sizdən gizlin qalsın. Raket girdi içəri partlayanda yıxıldım arxası üstə, əlim, ayağım qalxdı. Fırlandım, mən biraz qəlbə, çoxlu qəlbə yarası aldım. Qəlbə gözümə girmişdi, kəllə beyin travması vermişdi deyənə, məndə tok fıran kimi bir his var idi. Elə bir ki, bədən necə başa salam, dığıllayan kimi, qulaqlar cingildir, yəni qardaşının səsini eşidə bilmirsən, yəni elə bir şey var idi. Başımı qaldıranda bir gözüm görürdü, gördüm o cənnətli Alazadə, yaralı idi o da. Bir dənə ondan onu eşitdim ki, yəni çox söz dedi, mən hiss eləyirdim ki, o mənlə danışır. Mən eşidə bilmirdim, görürdü bu gözüm, valnada idi xanımız, yəni udar almışdı. Bir dənə onu eşitdim ki, qayıt ki, Elnur, biz neyini yazıyıq, onu dedi. Elə bir ki, məndə bir dənə fikir yarandı ki, o Şahmurad var, qəsəbə şahımız, döyüşçü qardaşımız, bizim nəbimizdir də, belə deyək, nəbi deyirdik. Bığına görə biraz ağır adam o cür ağırlıqla orada süzayətini göstərib, o mərdliyini göstərib. Onun sözləri yadıma düşdü ki, həmişə bir-birimizə zarafatla mı deyim, ya ürəyimizdən keçən mi deyim, qaydırdıq ki, qəsəbiyə görən hansımızın şəhidi birinci gələcək. Əyildim Balazadəni elə bir ki, mən özümdə ağrı hiss eləmirdim həmin vaxtı, amma biraz mənim vəziyyətim yaxşı döyürdü. Bəlkə də o mənə hal yanıb deyirdi, Elnur, neyiniyəcək. Birinci növbədə istədim ona kömək eləyəm. Branjletindən yapışıb həmən o sığınacağın qapısına qədər. Allah rəhmət eləsin, Allah valideynlərinə səbir versin, cəmi şəhidlərimizin. Köməyim, yəni qardaşıma oldu ki, qapıya canı çəkdim. Mən, yəni o qədər mərddi, o qədər yəni ürək görmüşdüm ki, o oğlanlarda. Mən elə başa düşürdüm ki,
hansısa oğlanın bədəninin yarısı belə olmasa, o müəyyən məsafə gedər, hətta döyüşər. Məndə elə bir fikir formalaşmışdı. Və gözüm tutuldu mənim. Hər bir yer qarandı, qulaqlar cingildiyir, bədəndə key, qalxa bilmirəm ayağa. Üzü üstə fırlandım, istədim ki, Şıxıyev Ruslan var idi, bizim əxi qardaşımızdı. Təkbiri çağırıb, yəni Şıxıyev Ruslan təkbir çağıranda hamıya məlum idi ki, Şıxıyev 100 dənəlik sing var da. Hamıya məlum idi ki, o Şıxıyev Ruslan onu o dığanın üstünə yağdıracaq bir yağış kimi. Ondan sonra bu insan ürəyi soyuyurdu və təzə bir sink seçirirdi və yaxud da ki, PK işlədirdi, PK-nın lüləsini dəyişirdi. Aprel döyüşlərində də iştirak edib, Emin qardaşım var Primorskidan. O da aprel döyüşlərində iştirak eləmişdi deyənə. Yəni, qardaşlarımızın çoxusunun praktikası çox idi, döyüşlə bağlı. Qardaşım, heç bir, necə deyim, mən nə qədər istəsəm də ki, qardaşlarıma kömək olum, halbuki özümə kömək lazım idi orada. Müəyyən bir məsafə gəzdim deyim, ya gəzməyə çalışdım deyim, çünki mən özümdə döyürdüm, orada mən bir dənə kiminsə necə deyim, ən azından məndən kömək istəməyin eşitmək istəyirdim ki, ən azından gözüm görmür, ən azından qulaq da eşitmir, bilim ki, kimsə məni çağırır, mən kömək edim. Onu var idi orada sağ qalan qardaşlar, həmən Şıxıyev Ruslan orada olub, müəyyən qardaşlar var idi, sağ qalmışdı, qazimizdi, Allah can sağlığı versin onlara. Əlimdən heç nə gəlmədi, bilirsən, qan itirən adam üzü üstə fırlanmağa özümdə güc topladım, əlimdən ağır yara almışdım, əlim bilmirəm, kaskıya dəydi, ya daşa dəydisə hara, əlimdə ağrı hiss elədim, gözüm tutulub, qulaq eşitmir, bədən key, bir anda ölümü fikirləşdim ki, yəni Allah Taala mənə şəhidliyi nəsib elədi. Bir də əsir düşmək istəməzdim. Əsir düşmək istəməzdim ki, ən azından mənim formamı erməni dığası geyinə bilərdi. Ən azından mən onu söyəndə o mənim söyüşümü örgənim, mənim qardaşlarıma söyə bilərdi. Bizdə əl qumbaraları olurdu yaxamızda, iki dənə keçirdən də bağlanırdı, dört dənə keçirdirdi deyənə bizdə bağlanmırdı, mən udar alanda onlar düşmüşdü. Əlimi atdım ki, əsir düşməkdənsə zatən öləcəm, amma öz torpağımda necə baş salım, öz qardaşlarımın yanında şəhid olardım. İstədim bir dənə nəsə bir özüm üçün tədbir görəm, onu yəni, tapa bilmədim, eləyə bilmədim. Bilmirəm, 5 dəqiqə oldu, 2 dəqiqə oldu, 3 dəqiqə oldu. Özümdən getdim, cənnətli qardaşım, gülə-gülə baxdı mənə. Harasa çağırırdı, onu başa düşə bilmədim. Rəhmətli atam ağlayırdı, bir də Allah can sağlığı versin cəmi valideynlərə, ölənlərə, Allah da Allah rəhmət eləsin, cənnət mükafatı nəsib eləsin. Anam gəldi gözümün qabağına, ağladı. Biraz hər bir oğlanda namus, qeyrət, vicdan, yəni ailə qədri bilən oğlanlarda, vətən eşqi ilə yanan oğlanlarda, yəni mən qardaşlara hərdən deyirəm ki, hər bir yaxşı oğlan iki dənə anası var, biri hansı ki, ana bizim əziyyətimizi çəkir, bizim bətinində daşıyır, bizi boya başa çatdırır, bizim yeməyimizi, içməyimizi soyuqdan qoruyur və vətən, vətən bizim belə türkülər ana annə deyir babasına, nənəsinə, anasının anasına. Amma mən deyərəm ki, vətən də yaxşı olan anasıdır, ana da yaxşı olan anasıdır.
Və özümdə vicdanım bilirsən qəbul eləmədi ki bir az da əziyyət çəkim şəhid olaramsa Allah Taala mənə nəsib eləyərsə mən şəhid olaram. Və bir az əziyyətli oldu amma o həmən sığınacağın qapısını tapdım. Mən qalxa bilmirdim çünki iki dirsəyimlə bir də sağ ayağımın tabanı ilə bədənimi qaldıra bilmirdim yerdən. Həmən qapıdan çıxdım, orada balaca maşın fabrikaları var idi. Onları əlim dəyəndə mən hiss elədim ki, mən çıxıram da orada ambar var idi, ambardan çay axırdı kanal kimi, tər-tər istiqamətini. Yəni, niyyətim də o oldu ki, ən azından bilirsən, itkin düşməkdənsə, hansısa morqlarda yatmaqdansa, ən azından şəhidim gəlib ailəmə tez bir vaxtda çıxardı. Həmən vaxtı mənim xilaskarım var, qoy, istəyirəm ki, Eminin, yəni adı, bəlkə də kitablara yazılan oğlandır ki, Emin orada aprel döyüşlərindən əziyyət çəkən oğlanlardan biridir. Müəyyən bir məsafə gəldim, hansı ki nöqtə idi ki, məndə ucə nə həvəs qalmışdı gedməyə, nə hal qalmışdı gedməyə, güclü qanaxmalarım var idi mənim. Bir də ki, mən arzuma çatmaq üçün mənə bəlkə də belə izah edeyim də 4 kilometr, 5 kilometr yol qət eləmək lazım idi. Nə ayaq üstə dura bilirəm, nə göz görürdü, nə qulaq eşidirdi. O elə bir ki, fikirdən daşındım. Kaskamı onda çıxartdım. Kaskamı çıxartdım, branjletimi çıxartdım. Kəlmə şahadətimi oxudum və özümdə güc toplayıb, möhkəm necə başlasam, bəlkə də orada 5-6 dəfə mən daxilə hava aldım. Özümdə güc toplayıb bir dəfə qışqırdım ki, kim var? Belə bir möhkəm bir nərilti ilə qışqırdım, yadımdadır. Və bilirsən, o yardım istəyəndə ki, insan, mən deyərəm ki, hər bir orqanı qulağı əvəz edir. Bəlkə də mənim sözüm haradasa kimsə məni ola bilər başa düşməsin. Mən qulağım eşitməyə, mən qardaşımın səsini eşitdim. Halbuki, qardaşım mənə bugün söhbət edir ki, ondan məsəl üçün 20 metrə qabağda, 10 metrə qabağda da yəni qardaşlarımız gəlib mənə götürməyə, mən onların adını bilmirəm, inşallah mənə deyilir, yadımdan çıxır adlar. Müəyyən müalicələrim var, ondan sonra həmən qardaşlarımın qəbrinə gedəcəm, görüşünə gedəcəm, şəhid qardaşlarımın görüşünə gedəcəm və mən Eminin səsini işitdim. Yəni, rayon, bir rayondan, o Qaradağ rayonundan da Pirmorsk qəsəbəsindəndir. Dünən mənim xəstəxanada, yəni, qəbul şöbəsindən çıxmağımda da, yəni, Şahmurad, Emin, Şıxıyev Ruslan, yəni, böyrümdə olan oğlanlardır. Eminin səsini eşitdim və mənə götürdülər oradan. Bir dənə o biyaqlar deyirdi, söhbət uzandı, yəni, vaxt uzalım, haqq uzalalım. Eminə dedim ki, Emin, biz heç vaxt yaralılarımıza su vermirdik də, qanaxması olan yaralı qazilərimizə su vermirdik ki, biz sağ salamat onları təxliyə edib həkim nəzarətinə çatdıraq. Məndə biraz vəziyyət ağır idi. Həmən gündən 2 gün qabaq da, səhv eləmirəm siz, 3 gün ya 2 gün qabaq da həmən epizod, həmən Emin qardaşımızın başına gəlib ki, Ataməli qardaşımız su istəyib, dodağın istadı bir qurtum su verib, amma bəs eləyən qədər su verməmişdi. Emin çox pis olmuşdu ki, çaş ki, mən qardaşıma su verər. O hisslər çox olurdu, amma ən azından qardaşı xilas eləməyin bəli şeyini dəyərdi. O stresslər, o əsəb, o nə bilim
necə deyim, onlar bizim qəlbimizin yaraları. Elnur, bağışla sözü kəsirəm. Artıq verilişimizin sonu az qalıb. Yəni ki, bir neçə dəqiqələrdən sonra sizin ananızla çıxış edəcəksiniz, ətrafdakı dostlarınızla. Sonda nə demək istərdiniz sizə baxan tamaşaçılara? Sonda bütün Azərbaycan xalqına Prezidentimiz İlham Əliyev başda olmaq şərti ilə hamıya həyatda uzun ömür, can sağlığı arzu edirəm ilk növbədə. Cənab Prezidentimiz deyərdi ki, bizim döyüşümüz həqiqə haqq döyüş idi. Qarabağ həqiqə Azərbaycan idi. Yəni bunu mən demərəm. Mən, yəni bizim müzəffər ordumuz, bizim Ali Baş Komandanımız, bizim xalqımız, yəni mən onların hamısını necə deyim, tam bir xırda bir nöqtəsinə qədər gördüm ki, bütün xalqımız qalxdı, o bizim şərəfsizlərdə torpaqlarımız var idi ki, hansı ki az gözlükləri kimi qəbul eləyək bunu, bizim torpaqlarımızı götürüb vermək istəmirdi. Bizim prezidentimiz müəyyən qədər onlara keçmişdi, müəyyən qədər onlara başa salmışdı ki, yəni ən azından xəbərlər izləyirik, ən azından prezidentimizin çıxışı biz üçün fəxirdir, hansı bir dövlətlərdə görəndə bizə fəxirdir. Onlara çox şanslar verilmişdi ermənilərə, dığalara və onlar qəbul eləmədi o şansların, o onlar istəyirdi ki, Ermənistanda kişi qalmasın. Mən belə fikrimi izah edeyim isə. Onlar istəyirdi ki, erməni ilə Rus, belə deyim, calaq olsun. Erməni ilə, nə bilim, hansısa dövlət calaq olsun. Sırf öz vətəninə, öz bayrağına hörmət qoymayan oğlanlar istədi ki, onlarda zaten kişi yoxdur. Belə görkəmdə ola bilər ki, bu qadınla kişi seçilə bilər, amma onlarda kişi yoxdur. Çünki onlarda, belə deyim sənə, yaşı çox, biz şəxsən rəva bilmərik, biz on, belə başa salım sizə ki, biz 40 yaşında böyüklərimiz deyim də, biz rəva bilmərik ki, bizi için əziyyət çəkib mərmi daşısın, amma o şərəfsizlərdə, postlarda hətta qoca var idi, muzlular var idi, snaperist qızlar var idi, şərəflərin, ləyaqətlərin nümayiş elətdirdilər. Mən Azərbaycanımla fəxr edirəm, sonda onu deyim. Bütün valideynlərə, şəhidlərimizin, yəni qardaşlarımızın, bizim anamıza üzümü bu efir vasitəsilə hamısına gedib baş çəkə bilməsəm də səbirli olmağı belə balaca olsam da necə baş salım, təklif kimi, fikrimi izah eləyə bilmirəm. Çünki onların ağırları, acıları bizdən çoxdur. O insanlar üçün ancaq fəxr eləmək yaraşır. O insanlar üçün onların yaxşılıqlarına danışmaq yaraşır bizə. Çünki düzdür, onlar bizim başımızın tacıdır. Çox sağ ol, Elnur. Analara Allah Taala uzun ömür, valideynlərə Allah Taala uzun ömür versin. Allah ölkəmizdən sonuna qədər, o qiyamət günümüz hamısın var, bu haqdır. O günə qədər millətimizdən Allah Taala necə deyim, müğayət olsun. Amin. Sağ olun, var olun, gəlib çək düz. Allah canınızı sağ eləsin, əziyyət üzü, haqqı üzü, halal eləyin. Ən azından qardaşlarım barəsində danışdım, biraz öz zilində rahatlıq tapdım. Çox sağ ol, sən də Elnur, çox sağ ol. Əziz tamaşaçılarımız, ümidvaram ki, Elnurun səmimi söhbəti hər birinizin ürəyincədir. Doğrudan da Elnurun əzablı, şirinli həyat yolu olub. Düzdür, hər kəsin bir tale yazısı var. Kiminin xoş, kiminin şirin, kiminin acılı. Ən əsası odur ki, Elnurla bağlı bilmədiyimiz allara toxunduq. Elnur doğrudan da Azərbaycan igididir. Biz Elnur kimi qazi qardaşlarımızla fəxr edirik. Əziz tamaşaçılar, indi isə Elnurun anası ilə səmimi söhbət edəcək. Elnur haqqında qısa da olsa gözəl bir xatirələrə baş çəkək. Mən Səmədova Nəzakət Qüdrət qızı, Elnurun anasıyam. Allah sizdən razı olsun ki, gəlib mənim balamı işıqlandırırsınız.
Allah ölkəmizə, prezidentimizə can sağlığı versin. Allah belə qazilərimizə, belə igidlərimizə can sağlığı versin. Nə deyə bilərəm, oğul? Allah tala sizi kimi oğulları qorusun. Allah heç valideynin gözünü yaşlı eləməsin. Mən şəhid bacısıyam. Qaynımın da balası şəhid olub. Dayımın oğlu şəhid olub. Əmmin oğlu şəhid olub. Yəni o acıları mən yaşamışam 93-cü ildə, 92-ci ildə. İstəməzdim ki, indi heç kimin evinə elə şəhid gəlsin. Düzdür, ən yüksək zirvədir. Özümlə Quran oxuyanam. Allah o Quranın gözəl dualarından bütün əskərlərimizə qismət eləsin. Mən balam, Şahmırad özü balam. Elə zəng eləyəndə deyirdilər ki, ana bizə dua oxu, ana bizə Quran oxu. Allah o duaların gözəlliyin əskərlərimizdən almasın. Allah heç birimizin dilindən dualarımızı salmasın. Yenə deyirəm, Allahın o gözəl günlərinə çox şükür olsun. Biz bilirik ki, sizdə şairəlik qabiliyyəti var. İstərdik ki, tamaşaçılarınıza maraqlıdır ki, necə şiiri yazmışsınız, əskərlərimizə yazmışsınız. O sizin qəlbinizdən gələn bir şiirdir. Onu tamaşaçılarınızla bölüşərdi, zəhmət olmasan. Estağfurullah, şairəlik deməzdim, bu böyüklük çıxır, böyüyümüz Allahdır. Yəni, ürəyimdən gələnləri qeyd edirəm. Qardaşıma da yazıram, yəni şəhidlər üçün çox yazıram. İndi ürəyimdən keçdi, yazdığım çoxdur. Amma dörd bəndin, əgər məsləhət görürsünüzsə, deyə bilərəm. Bağışlayın, biraz həyəcanlayam. Narahat olun, belə tam deyəcəm. Sərbəst olun. Belə demək istəyirəm. Çünki yenə təkrar edirəm, şəhidlərin gəlməsi elə bil ki, qardaşımı mənə yenidən gördüm. Ona görə istədim ki, bir iki söz deyəm. Dedim, mən vətən ana deyəndəsən, şəhidlər qürurumdur, qazilər fəxrimdir. Bayraq canımdır, torpaq qanımdır, deyən dillərinizə qurban olum, ayaq ol. Silah tutan əllərinizə qurban olum, ayaq ol. Baxıram yollara, doymayır gözüm. Oğul çağırıram, tükənmir sözüm. Anayam, dözmürəm, yaşarır gözüm. Vətən deyən dillərinizə qurban olum, ayaq ol. Silah tutan əllərinizə qurban olum, ayaq ol. Bayraq vətənimdir, torpaq canımdır. Sevindi torpaqlar, güldü çiçəklər, ucaldı ağaclar, onur meşələr. Vətən deyən dillərinizə qurban olum, ayaq ol. Silah tutan əllərinizə qurban olum, ayaq ol. Anaların duaları işıq saçdı yollarınıza. Yalvarıram Allaha, cavanlara rəhm elə. Vətən deyən dillərinizə qurban olum, ayaq ol. Silah tutan əllərinizə qurban olum, ayaq ol. Bir sözlə demək istəyirəm ki, vətəni bu dəqiqə qoruyan, silah əllərində gəzən soldatlarımızı Allah qorusun. Allah heç bir evdən, necə deyim, o gül səsi, o gülüşü əksik etməsin. Sizə də təşəkkür edirəm. Çox sağ olun, xoş gəlmişsiniz. Bundan belə inşallah Elnurun toyuna gələrsiniz, inşallah. Sonra demək istəyirəm ki, böyüklərdən də Allah razı olsun. O Elnurun həkimlərinə böyük-böyük təşəkkürüm var. Allah onlardan razı olsun. Allah qurban həkimin, günül doktorun, mobil doktorun, Allah onların, tanıdıqlarım bunlardır, dəqiq bilmirəm Elnur bilər. Allah onların, həmişə deyirəm, zehinlərini artıq eləsin. Allah onlara qüvvə versin, səbir versin. Bir də böyük bir arzum var ki, Allah balamı səbir eləsin. Allah dözümlü eləsin. Yenə deyirəm, Allah şəhidlərimizə rəhmət eləsin. Onlar ucalıqdadır. Onlar Allah Taala'nın, özün bilirsən, 6-cı zirvəsindədir. Allah Taala'nın göndərdiyi o gözəl cənnətdə onlardır. Allaha yalvaraq ki, biz də Allah dünyamızı dəyişdirəndə o şəhidlərin payından Allah bizə də qismət eləsin. Onlara görə Allah bizi də bağışlasın. Yenə deyirəm, xoş gəlmişsiniz. Allah razı olsun. Yenə çox sağ olun. Çox sağ olun balam. Allah razı olsun. Əziz tamaşaçılarımız, Kainət televiziyasında verilişimiz davam edir. Bugün biz Qaradağ rayonunun Ələt qəsəbəsində Qazi Elnurun həyat yolu və onun əskərliklə bağlı öz xatirələrini danışdı bizə. O doğrudan Azərbaycan oğludur. Elnura, əziz tamaşaçılarımız, bilirsiniz ki, Azza Şirniyyat Evi tort hədiyyəsi göndərib. Biz Azza'ya təşəkkür edirik. Və Elnurun burada şəkillərini görürük. Ümidvaram ki, Elnur haqqında gedən reportaj ürəyiniz üçün olacaq. Əziz tamaşaçılarımız, bir neçə dəqiqə sonra Elnurun yaxın dostları Elnurla bağlı maraqlı fikirlər söyləyəcək. Buyurun.
Çox sağ olun ki, bugünkü gündə gəlib mənim qardaşımın oğlunun mərdliyindən, igidliyindən veriliş hazırlayıb, işıqlandırırsınız. Mən qardaşım oğlunla qürur duyuram. 10 il bundan qabaq həmən Elnurun əmsi oğlu Səməd Rüfət də xalqı, torpağı uğrunda şəhid olub. Mən arzu eləyirəm. Deməli, qazilər bir-birinlə fəxr eləyir. Biz analar, biz bibilər, biz xalalar isə həm qazilərimizlə, həm şəhidlərimizlə fəxr eləyirik. Allah, necə deyərlər, onların tökülən qanların yerdə qoymasın. O tökülən qanı tökülən torpaqlar həmişə özümüzdə olsun. Yağı düşman əlinə keçməsin. Sizə də çox minnətdarlığımı bildirirəm. Xalid, ələlxüsus da sənə. Nə yaxşı ki varsan, nə yaxşı ki bu elin oğlusan. Sağ ol. Mən Səmədov Ruslan, Elnurun əmsi oğluyam. Mən fəxr eləyirəm ki, Elnur kimi mənim qardaşım var. Nəinki mənə, bütün Azərbaycan xalqı Elnurla fəxr eləyir. Elnur kimi qazilərimizlə, şəhidlərimiz Allah rəhmətləsin. Uşaqlıqda Elnur necə idi qoxmaya Rəbinə münasibəti? Həmişə belə, uşaqlıqda da Elnur beləncəyinə iqid olub. Həmişə belə davamız adımız düşəndə Elnuru, iqid kimi Elnuru qabağa vermişük. Böyüyəndə də öz iqidliyin, qəhrəmanlığın peşəkarcasına görsətdi. Mən fəxr eləyirəm, mən o cür əmmə oğlu, o cür qardaşım var. Çox sağ olun. Özünüzü təqdim edirəm. Səmədov Xəyal, Elnurun əmsi oğlu. Çox sağ olun, gəlmişsiniz, çəkiş edirsiniz. Allah razı olsun. Mən əmmə oğlundan fəxr eləyirəm. Necə olun münasibətiniz Elnurdan? Çox gözəl. Bir qardaşım olmuşuq. Yəni ki, həm oğulluğum bilməmişik də biz. Qonşu olmuşuz? Bir evli kimi evdə olmuşuq da elə ki, qonşu da olsa bir ev kimi olmuşuq. Qonşuluq bilməmişik. Qardaşım olmuşuq, bir yerdə olmuşuq. Nə yapıdır biz Elnura? Elnura can sağlığı, uzun ömür, ailə saadəti. Təşəkkür edirəm. Çox sağ ol. Mən Elnurla bir qəsəbə sakin olmuşam və ünsiyyətim də yaxşı olub, salam verikimiz, yoldaşlığımız olub. Amma müharibədə qardaşlığımız yəni möhkəm, lap möhkəmləşdi. Doğma qardaşdan da mən yəni üstün bilərdim bəlkə də. Elnur fəxr eləsə oğlandı. Mən özüm şəxsən Elnurla, mənim kimi yəni yüzlərlə oğlanlar var ki, döyüş yoldaşları var ki, Elnurla fəxr eləyir. Elnur qorxmaz və mərd. Yəni, mən Elnura orada da demişəm ki, mən sizin döyüş vaxtı deyirdim ki, mən səndən bunu gözləmirdim. Yəni, həqiqətən də görməmişəm də mülkdə, yəni belə bu cür, amma daxilində olan hissləri orada üzə çıxartdı məsəlsin. Elnur qəsəbəmizin, Ələk qəsəbəmizin döyüşçü olanlarından elə biridir. Allah şəhidlərimizə rəhmət eləsin. Elnur da, necə deyim, məxəsəlam ki, diri şəhid deyərdim mən şəxsən, yəni canlı bir şəhid kimi, yəni qəsəbəmizin bir nümunəvi bir üzvidir. Bizim hamımız ona fəxr edirik, onun döyüş yoldaşları ona fəxr edir. Elnur bizim bundan sonra yəni ki, qibləgahın çıxmasına, yəni üz tutduğumuz insanlardan biri olacaq. Yəni bizim həm məmurumuz, həm axsaqqalımız, həm də nələr deyim, çabadım yoxdur, yəni açıqca deyə bilmirəm. Yəni hər şeyimiz də inşallah, hər şeyimiz. Sağ olun. Bəli, əziz tamaşaçılar, biz Ələt qəsəbəsindəyik. Hal-hazırda bizim qazi qardaşımız Elnurla bağlı geniş reportaj hazırladıq. Biz bir gün Rüstəməv Ruslanla bərabərik. Ruslan haqda çox eşitmişik. Əziz tamaşaçılar, hər dəfə Ələt qəsəbəsinə qazi gələrkən, şəhid gələrkən çox gözəl təşkilatçılığı var, gənclərə dəstəkdir. Özündə də bir ilahi istedad var, meyxanaçıdır, el dilinəçi. Ruslanla tanış olaq. Salam Ruslan. Salamlayıram mən də sizi, xoş gəlmişsiniz qəsəbəmizə, layihənizə də uğurlar arzu edirəm, sağ olun, təşəkkür edirəm ki, igid oğlanları canlandırırsınız, işıqlandırırsınız, dünyaya göstərirsiniz, var olasınız. Ruslan, istəyirdik ki, bir vətənlə bağlı bir gözəl az da olsa qısa mühəndirəsiniz. İnşallah, inşallah Şuşada deyərik onu, burada. Amma mən bir söz demək istəyirəm, bəlkə də bu söz ondan da daha keyfiyyətli olar. Qardaşımız Elnur qazimiz, ağır qazimizdir. Bütün qazilərimiz bizim əzizlərimizdir, qardaşlarımızdır. Qəsəbəmizin şəhidləri var. Bütün Azərbaycan şəhidləri bizim döyünən ürəyimizdir. Biz yalnız vətənpərvər ruhda böyütməliyik övladlarımızla ki, sabah
bizim ölkəmizə qarşı səhv addım atan bir fərqi yoxdur. Hansı bir ölkə komandamızın əmri ilə o oğullar silahlanıb, bu oğullar kimi gedib torpaqlarımızı işğaldan azad eləsinlər və sustursunlar rəqibləri. Mən Ələt qəsəbəsi ilə fəxr edirəm. Ona görə ki, Ələt qəsəbəsinin belə mərd oğulları var, belə igid oğulları var. Elnur kimi, Şahmurad kimi saysam yüzlərlə şəhidlərimiz var. Cavanşirimiz var, Elnurumuz var, Balazadəmiz var şəhidlərimiz. Onların ruhu qarşısında baş əyirik. Onların valideynlərinin xidmətində həmişə hamımızla qəsəbənin mərdliyin, birliyin, həmrəyliyin dünən də Elnurun gəlişi sübut elədi, hamı qarşıladı. Mən qəsəbəmlə fəxr edirəm. Allah sizi var eləsin, gələn qonaqlara da qapımız açıqdır. Var olasınız. Çox sağ ol, təşəkkür edirik əziz tamaşaçılar. Ruslanın səmimi sözü inanırım ki, hər birinizin ürəyi çıldı. İnşallah görüşərik. Çağırır vətən, istəyir kömək, onu düşməndən qorumaq gərək. Kim biz niyyətdə gəlsə ölkəmə, bu torpaq onun batır əkəmə, bizi buyurdun. Şahlı əskəri, kim poza bilər pola səfləri? Elnuru çox sevirəm, anam kimi əzizdir. Anama və vətənə məhəbbətim dənizdir. Qorumasaq vətəni, qararıq biz vətənsiz, yuvasız bir quş kimi ölərik biz vətənsiz. Adın nədir sən? Rüfət. Kim oğlu? Xəyər oxla. Böyüyəndə nə olacaqsan? Polis. Bəli, əziz tamaşaçılar, biz hal-hazırda Qaradağ rayonunun Ələt qəsəbəsindəyik. Əziz dostlar, ümidvaram ki, Kainat televiziyasına bugünkü veriliş ürəyiniz oldu. Biz bugün Elnur haqqında söhbət etdik. Əziz tamaşaçılar, verilişin baş sponsoru Azza və Patron Tumlarına təşəkkür edirik. Bugünkü günümüz beləcə bitdi. İnşallah qismət olar, gələn həftə görüşərik. Sağ olun.